Əzizim, bəlkə sevir. Sevgi yoxdur bu həyatda. Biz qoymuşuq adını sevgi. Bağlanmaq var, öyrəşmək var. Bağlanmaq var. Adi bir dənə pişik iti saxlayırsan evində, öyrəşib bağlanırsan. Adi mənəm, mən canlı açıram, izləyicilər mənə öyrəşib. Mən sizi öyrəşmişəm. Bağlılıq deyilən bir şey, bağlılıq sevgidən də betərdir. Sevgi deyilən bir şey yoxdur. Sevgini biz yaratmışıq beynimizdə. Pritom sevgi. Əvəz olunmaz insan da yoxdur həyatda. Sadəcə güclü olub unutmağı bacarmaq lazımdır. Hamı elə gəlir ki, ayrılsa həyat onun üçün dayanacaq. Ondan da yaxşılar var. Yaxşı oğlan qabağına cındır qız çıxır, cındır qızın qabağına, yaxşı qızın da qabağına cındır oğlan çıxır. Heç vaxt insanlar bir-birini tam tapa bilmir. Heç vaxt. Ona görə də qızların oğlanlara, oğlanların da qızlara inamı qalmayıb. Çünki tay-tayını tapmır. Niyə tapmır? Mən sizə deyim. Kasıbçılıq ayıb deyil, hə? Sən yorğanıba görə ayağı uzatmırsan. Düzdür. Gedirsə elə birindən yapışırsan, o sənin babın deyil. Canavar, çox sağ ol. Var ol, Allah cibri dolu eləsin. Və o insan sənin babın deyil. Sən onunla ünsiyyət qurandan sonra o küçələrdə gəzir, qızlarla, orada, burada. Pulu var çünki, ətrafı çoxdur. Amma sən onluq deyilsən. Çünki sən onun getdiyi yerlərə getmirsən, kluba getmirsən. Onun həyatına ayaq uydurmursan. Başa düşdüyünə görə də sən onluq deyilsən. Ona görə də hər insan öz yorğanına görə ayağını uzatmalıdır. Öz babına görə. Selin, çox sağ ol. Ona görə, valla siz belə şeyləri hafifə alırsınız. Quran haqqı hər insan özünə uyğun insanla olsa, hamı xoşbəxt olar.